və pul. Yenə də əsas. Deyirəm, o trend olmuş mahnılar, siz deyir, sizə trend. Trend nədir, qardaş? Trend bizik. Bizim trend, xəbərimiz yoxdur. Trend Mətanət İskəndərlidir. Uçurumu oradan atarlar. Trend Nüşabəl Əsgərlidir. Trend Ruhəngiz Allahverdiyevadır. Trend Firuzey Badıvadır. Almaz Ələsgərlidir. Biz trend bizik, qardaş. Bəs siz də iş görmürsünüz axı. Biz görürük. Bizim gördüyümüz işlər bulardır. Bulardır, başa düşdüm. Bax, Samirənin özünün nə mahnısı var ki, sənət üçün hal-hazırda müasir dövrdən gedir ha. Sənət üçün özünün mahnısıdır Allah ki, olsun, cəmaət hamısı qulaq assın ki, var, ay canay. Samirə xanımın var, bir yalan olmasın 400-500 mahnısı var. Sən bilsən necə darıxmışam. Hani o mahnı, mənim mahnımdır, bax o mahnım, həsrət nəğməsi. Allah olsun, hamı qulaq asanda hamı fikrə xəyala gedir, hamı deyir, bəh, bəh, nə gözəl mahnıdır. Nə var, nə var ki, Samirə xan pul verib onu qabaqcıl səhifələrə salmır, yəni gəlib trend olmur. Amma nə olsun, zato mənim o mahnım musiqidir, mahnıdır. Bəstəkarı var, atası var, anası var, bacısı, qardaşı var, musiqinin zili var, bəmi var, nəqarəti var, girişi var, çıxışı var. Mahnı mahnıdır da, qardaş başıma dönüm. Böyle bu deyil ki, dakka, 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 dakka. Özbək ritmini bıraxdılar orada. Orada nə, bu özbək ritmləri? Ayıbdır, vallahi ayıbdır, Quran haqqı. Və heç də dəyişmir, ritmi eynidir. Dəyişməyəcək, nə qədər ki, insanlarımız ayılmayacaq, aparıb pullarını elə zövqsüz mahnılara xərcləyəcəklər. Elə belə də gedəcək. Və zövqsüz yəni, dediyimiz adamların bu dəqiqə altında ən bahalı maşınlar, ən bahalı villalar və günlərində demək olar aylıqda boş yer yoxdur da kalendarlarında. Tək olsun, tək Allah hamının ruzusunu versin. Allah hər bir kəsin başından töksün, mənim millətimdir, mənim xalqımdır. O da mənim xalqımın qızıdır, oğludur, fərq eləməz. Mənim millətimin güzaranının yaxşı olmağı mənim güzaranımın yaxşı olmağıdır. Mənim üçün fərq eləməz. Amma sizin və yaxud mən durub ona paxıllıq eləməklə onun maşını ya paltarı ya evi mənə mi gələcək, gəlməyəcək. Mən paxıllıqdan ümumiyyətlə xəbərim yoxdur. Heç olmayacaq da bundan sonra. Amma sizin mənim xalqımdan da dediyiniz insanlar sizin xalqınızın musiqisini bərbad günə qoyublar. Bərbad günə qoyublar. Bəli. Və hansı ki dünyada insanı tanıdan, yəni xalqı tanıdan mədəniyyətdir. Musiqidir, teatrdır. Onlar Bakıdan qırağa çıxa bilmirlər. Azərbaycan, Bakı və Rusiyada getdikləri Azərbaycan toylarıdır. Yəni onları qıraq, mən Astankinada, Moskvanın Kreml zalında, Notre Dame de Paris, Quasimodo mahnısını oxuyanda, bütün zal ayaq sudurub əl çalanda və bizi ikinci dəfə səhnəyə dəvət eləyəndə onlar onu görməyəcəklər. Onlar onu görməyiblər, başa düşürsən. Onların gördüyü yenə də deyirəm, bu ola bilər. Onların pulu məndən artıq ola bilər. Onların nə sənəti, nə dünya görüşləri və nə də mənim qədər Niderlandda, Utrecht şəhərində deyim, Amsterdamında deyim, Fransasında deyim, Amerikanın 8 şəhərində, ştatında mənim verdiyim konsertləri onlar verməyiblər. Bəli. Görürsünüz, sizin aklınızda misal üçün bunları bilmirlər. Samirə xanım 12 dildə oxuyur. Yəni, mamam 12 dildə mahnı oxuyur. 12 dildə, doğru. Bəli. 12 dil deyəndə hansı dillərdə olar? Fars ərəbi çox gözəl bilirəm. Çünki mən Ərəbistanda 3 il işləmişəm və məktəbdə 8 il ərəbcə oxumuşam. Belə deyə, ərəbin qrammatikasını bilirəm də. Orada nə işləmişsiniz? Ərəbistanda mən müqavilə ilə imzalayıb buradan getmişəm. Mən müğənni kimi aparıblar ansamblimla və Ərəbistanın 7 şəhəri məni pulundan alıb orada. Elə bil, tutaq ki, mən oxumuşam Küveytdə, 3 aylıq Küveytə müqavilə imzalayıb getmişik. Küveytdən bizi Bəhreyn pulundan alıb aparıb 3 ay orada işləmişik. Bəhreynlə Keniya alıb bizi Afrikaya 3 ay ora aparıb işləmişik. Oradan Dubai alıb bizi 3 ay orada işləmişik. 3 ay Qətərdə işləmişik. Yəni, burada sizi görüb sumqayıtdan alan bilərik. 3 il biz müqavilələrlə arada gəlib bir həftə Azərbaycanda müqavilələrdə yazanda, imzalayanda dedim bir həftə 10 gün mən Azərbaycana gedib evdə valideyimin övladlarımın yanında olum, qayıdırıq. Və ansamblimlə. 5 musiqiçi, Xəzər ansambli mənim ansamblim idi. 5 musiqiçi və mən. 6 nəfər biz Ərəbistanın 3 il şəhərlərində işləmişik. Orada məclislərdə oxuyurdunuz, yoxsa konsert proqramları? Xeyr, Turkish Disco. Turkish Disco. Turkish Disco. Bəli. Və müəyyən yerlərdə vardı ki, heç türk yazmırdılar, türkiş yazmırdılar, yazırdılar Arabi Disco. Arabi Disco. Sizə ərəb kimi satırdılar mən də, bəli, mən də ərəbcə oxuyurdum, heç məni türkdən Azərbaycanlıya oxşatmırdılar. Aha. Elə deyirlər, Mərakeş qızlarına oxşuyursan, ərəb qızısın. Amma bir gözə paltarları da vardı, bir paltarı.
Balanı da aparırdı o. Yox, yo, mən qalacaqdım yanında. Yadımdadır. 3 il maması. Yahudicən. Hə, bəli. Nənəm baxırdı. Mənim mamam nənədir. Şeyxləri görəndə hissənərsən. Yəni, Yahudi dilində, Yahudi dilində muğamından tutmuş, mahnılarından tutmuş. Hətta Bəni Qoru'nu Azərbaycanda 3-4 də müğənni eləyə bilir. Onun biri mənəm ki, Bəni Qoru hər müğənni eləyə bilmir. Bəni Qoru nədir, mən bilmirəm. Bəni Qoru Yahudilərin tərif, bey tərifi kimi bir şeydir. Doğrudan. Bəli, amma orada ölüləri də yada salırlar. Belə deyir də, misal üçün deyir, Bəni Qoru, Bəni Qoru, Kələbəbəy Xatunəş, Bəni Qoru. Bəyin misal üçün ulu babası. Ya Kələbəbəy, Kələdədi, ulu nənəsi. Ulu nənəsi. Xeyr, şabaş yoxdur. Bəni Qoruda şabaş yoxdur, ancaq xınadadır. Xına qavut deyəndə, xına gələndə orada deyəsən ki, 100 dollar, 50 dollar, nə bilim nə, öndə onlar özləri atırlarsa, o da üzərinə gedir, yəni bizə gedmir. Fars dilinə də oxşayır onda olan. Oxşayır, Yahudi dili oxşayır. Yahudi dilidir, ləzgi dilidir, ləzgicən toylar oxuyuram tam sırf ləzgi mahnıları ilə. Rus dili heç də bizim, belə deyək də, sovet vaxtında doğulub böyümüşük və mən rusu tərtəmiz bilirəm. Hint dilində belə oxuyur da. Hint dilini, qazaq dili, özbey dili. İqdırdı nə ilə oxuyurdun? Şey, o mahnı oxumuşdun. Udin. Udin dili. Oha. Yəni, bəli. Mən heç bilmirdim, sonradan getdi orada konsert verdi. Çox gözəl, əslində İngilisi, onu bilmək. İngilisi, fransızı. Türk öz dilimiz. Yəni, harada nə məclis olsa Samirə xanım hazırdır. Almanya, lazım olsa Almanya. Hətta Tatar dilində, Tatar. Globusu, globusu fırradı. Əlimiz nə qoyur? Parmağızları qoyun o dildə. Bəs qızım, həbib basim basmaz, səni min basım. Səninləni baski anizlərindən mində əkildi irib basam. Tatar mahnısı. Sağ salamın. Bu qeyt oldu özünüzdə. Dostlar, keçirik reklamlara. Reklamlardan dərhal sonra yenidən qayıdırıq efirimizə.